Salam hörmətli izləyicilərimiz, axşamınız xeyir olsun. Bunu xüsus olaraq YouTube kanalımız üçün seçirik. 114 qrupun səhifəmizə izləyə bilərsiniz. Hər zaman biz sizə video çəkilişləri izahlı formada hər zaman edirik. İndi isə gördüyünüz kimi axşam saatlarıdır. Təxminən saatı da göstərə bilərik sizə. Görək saat neçədir? Saat demək 22:13 saat 15-dir. Düzdür, Amir? Bəli. Biz demək olar damın 90%-ini 80%-ini, daha 20% qalıb elə. 80%-ini artıq izoliyasiya etmişik. Birinci işlər barədə sizə məlumat verək, hansı işlər barədə. Nəzərə alsaq ki, bura betondur. Yəni, kimsə fikirləşər ki, betonun izoliyasiya nə ehtiyacı var? Biz kiminsə evini məcburi izoliyasiya etmirik. Hər kəs evini könüllü izoliyasiya edir. Könüllü izoliyasiya edirsə, demək, müştərini nəsə narahat edir. Heç kim pulu boşu-boşuna evinə xərcləmək üçün pul xərcləmir. Hamı nə edir? Öz rahatlığı üçün pul xərcləyir. Rahatlıq üçün pul xərclənirsə, demək ki, nəsə onu narahat edir. Bəli, nəsə onu narahat edir demək, bu, isti-soyuq narahat edir. İsti-soyuq deyərkən, girək əsas mövzuya. Bura betondur. Tamamən betondur. Beton verilib, amma müştərini isti-soyuq narahat edir. Qışda soyuq narahat edir, yayda isə isti narahat edir. Niyə görə? Nəzərə alsaq ki, betonlar yalnız damlarda, mansarlarda, hər yerdə möhkəmlik standartları üçün əladır. Amma isti-soyuq üçün zəifdir. Biz bu krişanı nəzəri olaraq beynimizdən çıxarsaq, tutaq ki, krişa yoxdur. Bura vurulan 10 cm, 15 cm beton bizim isti-soyuqumuzu saxlaya bilməz. 40 santı çölə biz hörcü hörürük, hələ o bizim isti soyuqumuzu 60-70% saxlayır, 60% saxlayır, ondan o tərəfə keçə bilmir. Nəyə ki, qalmışdı ki, 15-10 cm qalınlığında olan beton bizim isti soyuqumuzu təmin eləsin. Bu, ikinci məsələ. Keçirik üçüncü məsələyə. Üçüncü məsələ tövsiyə eləyərdim ki, adi damlarda yuxarı hissələri beton etməyə ehtiyac yoxdur. Kimsə möhkəmlik standartlarını qorumaq üçün daha da möhkəm olsun deyə eləyə bilər. Amma beton elədikdən sonra yaxşı olar ki, izoliyasiya mərhələsinə diqqət edəsiniz. Və bizim səhifəmizə baxa bilərsiniz, görərsiniz ki, nə qədər beton, yuxarıları beton olan evlər ki var, biz onları izoliyasiya etmişik. Onlar öz keflərindən o izoliyasiya üçün pulu xərcləmirlər. Demək, onları nəsə narahat edir ki, onu izoliyasiya edirlər. Ona görə də o ki, deyən adamlar ki var, beton isti soyuq saxlayır, onların sualının cavabı bundan ibarətdir ki, bu boyda evi, bu ev sahibi niyə izoliyasiya etdirir? Əvvəldə qeyd etdiyimiz kimi. İkinci məsələ, bura başqa məhsulda işləmək olar. Mineral yununu, daş yunu işləmək olar. Amma nəzərə alsaq ki, hazırda ümumdünya inşaat izoliyasiya məhsulları içərisində poliuretan izoliyasiya məhsulu öndə gedir. İsti soyuq saxlama gözünə görə. Çünki poliuretan izoliyasiya məhsulu isti soyuğu saxlamaqla yanaşı, qeyri-sabit hava axınında qarşısını alır. Bu nə deməkdir? Bu o deməkdir ki, misal üçün, adi bildiyimiz mineral yum məhsulu ona membran vurulmasa, isti soyuğu yaxşı saxlaya bilmir. Misal üçün çəkə bilərik, qış aylarında bir nəfər əyninə yum köynək geyinib çıxır küləyin qabağına. O, onun bədəni üşüyəcək. Çünki niyə? Külək parçanın arasından sıxır onun bədəninə. Amma üzərinə bir dənə nazik plaşavoy bir kutka geyinsə, görəcəksiniz ki, o adam üzrünü sayın, biraz toz torpaqlıdır ərazi, onu görəm. Özgürəm. Plaşavoy bir şey geyinsə, görəcəksiniz ki, o adam üşümür. Eyni ilə izoliyasiya məhsulunda belədir. Əslində, membran izoliyasiya məhsulu üçün qeyri-sabit hava axınının qarşısını almaq üçündür və bir növdə odur ki, tərliyəndə onun üzərində tökülsün, geçsin. Niyə tərliyəndə? Bax, görürsünüzmü, tərliyəndə sual işarəsi çıxır ortaya. Tərliyəndə. Çünki nəzərə alsaq ki, mineral və ya daş yunları isti soyuq əmsalı 70%-dən o tərəfə keçmir. Ona görədir, tərliyir və ona membran vurulur. Membranın bir səbəbi də bundan ibarətdir ki, qeyri-sabit hava axınının qarşısını alsın. Aha, qeyri-sabit hava axını nə deməkdir? O deməkdir ki, külək. Poliuretan köpük izoliyasiya məhsulunun üstünlüyü ondan ibarətdir ki, küləyi saxlamaqla yanaşı isti soyuğu da yüksək səviyyədə təmin edir. Ona görədir, hazırda ümumdünya inşaat izoliyasiya məhsulları içərisində poliuretan köpük izoliyasiya hələ ki üstünlük təşkil edir. İndi deyə bilərsiniz ki, bundan sonra da məhsul çıxa bilər. Bəli, bundan sonra da məhsul çıxa bilər. Çünki elm və texnologiya inkişaf edir. İnkişaf etdikcə bu məhsulda yenilənəcək. Necə ki, bir zaman daş yunu və mineral yunundan üstün məhsul yox idi. İndi də köpük izoliyasiyadan hələ ki üstün məhsul yoxdur. Bir zaman torpaqdan da üstün izoliyasiya məhsulu kimsə tanımırdı. Bax, belə-belə zaman-zaman hamısı bir-bir inkişaf edir. Bizim də vəzifəmiz zaman və məkana uyğun olaraq izoliyasiya məhsullarından lazımı qədər istifadə etmək lazımdır.
Biz Doradildəyik. Axşam saat təxminən 11 radələridir. Biz əliyyət işlərini davam elətdiririk. İndi bir neçə suallar yarana bilər ki, deyərsiniz ki, bu saatda niyə işləyirsiniz, niyə gəlir, günün istəmirsiniz burada? Sentyabrın 14-də olmasına baxmayaraq, günün saatlarında təxminən, bax elə mən telefon vasitəsi ilə baxım, gecə saatlarında hələ burada, demək, 22 dərəcə göstərir gecə saatlarında. Yəni, normaldır. Amma günün isə 30-40 dərəcə metal örtüyün altında istilik olur. Bizim səhifəmizdən də baxıb izləyə bilərsiniz ki, həqiqətən isti çox olur. Bu istiliyi və texniki məsələləri nəzərə alaraq, ona görə bunu gecə saatlarında icra etmiş oluruq. Yəni, keyfimizdən gəlib bunu gecə işləmirik. Bəzi texniki tərəfləri var ki, məsələni ona görə keyfi gəlib işləyirik. Beləcə, hörmətli izləyicilərimiz, hər hansı bir sualınız yaranarsa, YouTube səhifəmizin şərh bölməsinə və yaxud da ki, nömrələrimiz var 077-370-0114-073-050-0114 07-360-0114 nömrələri ilə əlaqə saxlaya bilərsiniz, suallarınızı verə bilərsiniz. Üzrü sayasız, hər zaman çox vaxt işdə oluruq deyə bəzən telefonu götürə bilmirik, mümkün qədər təkrar zəng eləyin və yaxud da ki, biz görünüşdə təkrar sizi yığırıq və yaxud da ki, WhatsApp vasitəsi ilə suallarınızı ətraflı olaraq cavablandıra bilirik. İndi bir neçə izləyicilərimiz var ki, hətta özləri şahiddirlər ki, neçə dəfə telefon vasitəsi ilə bizə zəng eləyiblər, saatlarla danışmışıq, onlar orada mantar yığırlar və yaxud da ki, izolyasiya prosedurlarını gözəl formada başa salmışıq, onlar icra eləyiblər. Yəni, əlimizdən gələn qədər, gücümüz çatan qədər xidmət göstəririk sizə, hər zaman da xidmətinizdəyik. Ömrümüz, nəfəsimiz gələnə qədər hər zaman sizin xidmətinizdəyik. Heç bir narahatçılığı yoxdur, amma siz də bizi başa düşün ki, bizə yazanlar çoxdur, zəng eləyənlər çoxdur. Çünki nəzərə alsaq ki, bizim nömrələrimiz həm internetdədir, sosial şəbəkələrdədir və digər elan saytlarındadır. Hər zaman zəng eləyirlər, soruşurlar, sual verirlər. Hər kəsin də suallarını növbəli olaraq cavablandırırıq ki, bu məsələ ədalətli olsun. Belə də hörmətli izləyicilərimiz, gecəniz xeyirə qalsın, Allaha əmanət olun. Yeni iş layihələrində görüşmək ümidi ilə 114 izləyicilər qrupu xidmətinizdədir.